Ermənistan Qarabağda terrorçu və muzlu dəstələr hazırlamaq prosesini dayandırmıyor. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, Telegramdakı erməni kanallarının yaydığı məlumatlar sayəsində bu ortaya çıxıb. Belə ki, Azərbaycanın Qarabağ bölgəsinin Rus sülhməramlılarının müvəqqəti məsuliyyət zonasında olan hissəsində Böyük Tigran hərbi birliyinin nümayəndələri peyda olub. Birliyin bu ərazidə həm Ermənistan, həm də Qarabağdan olan erməni gənclər üçün hərbi hazırlıq kursları keçdiyi müəyyən edilib. Muzlu hazırlığı ilə məşğul olan kurslara mayın 31-dən start verilib. Sosial şəbəkələrdəki paylaşımlar hazırlığın Ağdam rayonunun yaxınlığında yerləşən digər Azərbaycan rayonlarında aparıldığı ehtimalı yaradıb. Qeyd edək ki, Böyük Tigran Birliyi 1989-cu ildə 1-ci Qarabağ savaşında iştirak üçün yaradılıb. Onun yaradılmasında Ermənistanın keçmiş baş naziri Vazgen Sarkisyan iştirak edib. Müharibə dövründə batalyonun komandiri, sonradan Ermənistan parlamentində təşkil edilən terakda öldürülən Armenak Armenakyan olub. Batalyon Ermənistan-Azərbaycan sərhədi ilə bərabər Tərtər, Ağdam, Laçın istiqamətində aktiv döyüşlərdə iştirak edib. Batalyon müharibədən sonrakı dövrdə Böyük Tigran Beynəlxalq Alayı və Böyük Tigran Hərbi Təlim Mərkəzi olaraq fəaliyyət göstərib. Proses Ermənistan Müdafiə Nazirliyinin nəzarəti altında aparılıb. Ayvazyanın o dönəmdəki açıqlamalarından bəlli olur ki, birliyə üzv olmaq istəyənlər 3 aylıq hazırlıq keçib, sonra sıralarına qəbul edilib. Birlik təkcə Qarabağda deyil, Suriyadakı döyüşçülər üçün də muzlular yetişdirib.